Adınız nedir sizin? Ne adım? Kudu kocuğu sen adınız nedir? Adınız nedir sizin? Şakir kızı da kocuğu. Sen adımı göster, sen adımı göster teze la. Sen adımı göster, ben vatandaşım. Ben vatandaşım. Sen içkili. Sen hansı? Sen hansı kanun kararı icat edin? Sen dayan dayan. Sen arkadaş. Sen hansı kanun icazı verip ki? Ali Bıçak. Sen polis işçisin. Sen devletin kanunu. Sen devletin memurusan sen. Böyle. Sen hansı kanun icazı verip ki içkili gelip yolda adamları incidesen? Kim de içkili? Sen, babı sen. Adınız neydi? Sizin adınız neydi adınız? Ben çıkartırım. Adınız neydi? Ver, senedimi ver, senedimi ver. Senedimi ver göstermene. Çek. Sen senedimi göstermene. Ben çekeceğim. Senedimi göster tezile. Göstereyim kardeşim. Vesikamı göster tezile. Sen de rahat ol göster. Göster tezi. Göster. Senedimi göster akşi. Hayır kardeş senedimi göstersen. Göster hocam. Editör hocam. Editör familya hocam. Bu adı kaldı vay. Editör familya hocam. Bu adı kaldı vay. İcazı ver, icazı ver. Bir tane senedimi göster. Ben seninle senedimi isteyeceğim ay kardeş. Sen kimsin? Sen içkili gelip adamları incidirsin. Sen kimsin? Ben vatandaşım. Ben Azerbaycan'ın vatandaşıyım. Kimsin? Ben vatandaşım. Sen kimsin? Sen kimsin? Sen devletin kimsin sen? Sen devletin memurusan. Benim, ben. Ay kardeş senedini göster. Sen kimsin? Birinci yüzü takdim ede. Polis değilsen. Polis değilsen. İçkisi içkisin. Senedini göster. Ben senedini göster. Sen burada cemaati kurmak için buradasın. İçki içip yollarda beylenmek için yok. Kim? Sen. Sen polis. Sen polis. Göster senedini. Göster. Sen onu bankamat kartın yok. Ne göstereyim? Bankamat kartın yok. Senin şahsın bezleri göster. Bir kan olmalıydı. Göster bir kanı. Ay kardeş. Ay kardeş. Kahiş eliyim. Ben de. Ay kardeş. Senedini göster benim. Senin senedini. Şahsiyet vesikamı göster. Kaçsa senet. Birincisi şahsiyet vesikamı göster. Ben şahsiyet. Şahsiyet. Ben vatandaşım. Ben şahsiyet. Ben vatandaşım. Sen benim hukuklarımı bozursan. Sen kimsin? Sen polissen. Ben de adi vatandaşım. Ben, birinci sen kimsen bana takdim eder. Polis Sercanti Eyyubov, Nabi Kermetoğlu. Aysa o. Bir ikincisi. İkincisi sen bana. Sen bana. Sen bana. Sen bana. Sen bana. Göster ki. Yok. Senin icazen var bizi incitmeye. Ben. Sen bana. Sen bana. Sen etten göster ki. Senedimi göster. Sen kimsen? Ben vatandaşım. Ben polis Sercanti Eyyubov, Nabi Kermetoğlu. Ben Atayev, Marif Gülbağoğlu'yum. Göster göster Sercanti. Ben Atayev. Dostlar bu son günler sosyal şebekede yayılan video, Sərxoş polisin videosunun paylaşan aktivist Vüsal Başaratov'un evidir. Bu adamlar da aile üzvləridir. Vüsal Başaratov dünəndən bu tərəfə çıxıb yoxdur və onun barəsində tam təfsilatı ilə məlumatları öyrənməyə gəlmişik. Salam əleyküm. Siz atasısınız da? Mən atasıyam, bəli. Bir dənə özünüzü təqdim edeyim. Həten Başaratov. Cəlaləddin oğlu, Qoçaqlı kənd sakiniyəm. Nə baş verib, dəmin, necə olub bunları bir dənə? Dünənləri oğlumla həyətin bu hissəsində işləyirdik ikimiz, ata oğul. Kənd yeri də işləyirik. Bir də bir ağ nöqliyyətli gəldi. Axırıncı nömrəsi 500, nömrə nişanı 500-dür. Düşdülər 3 nəfər. Əvvəl ikisi düşdü polisin, polis mayoru idi. Sonra üçüncü adam da düşdü. İki dənə də serjant idi. Deməli, düşdülər, soruşdular, Vüsal Başaratovun evi buradır. Dedim, bəli. Siz kimsiniz, atasısınız? Dedim, bəli. Dedi, biz Qusar rayonundan gəlmişik. Haradasa bir çağır. Dedim, de, buradadır, yanımdadır, işləyir. Gəldi, soruşdu. Dedi, olar səninlə bir söhbət edeyim. Dedi, olar. Neyse çekti kırağa biraz. Arada işittim ki bəs, oğlum soruştu ki sizin arayışınızı her hansı bir bu barada bir icaza kağısınız var mı? Dedi o yoktu. Xahiş edirəm. Biraz da çekti. Dedi ki xahiş edirəm. Bizim reis gönderip məni bir 5-10 dəqiqəlik söhbətimiz var. Gətirib qoyacağıq səni. Neyse, dedi ki, əlimdə iş var, əlimdə köhnə paltar var idi. Dedi, bu zibili atıb, yəni lazımı yerə. Gələcəyəm, paltarımı dəyişib gedərəm. Heç çörək deyiməmişdi bu uşaq. Saat 1 radələrində gəlib. Təxminən 1 saat gözlədilər.
Mini traktör olduğu için sürati az edik. Çok geç gidip geldi, zibili boşaldı. Kayıtıp geldi. Ben de onları davetledim. Dedim, mecbur. Bir stekin çaysız yol gelmişsiniz. Şimdi bizim elimizin adetidir. Soruştum ki, ne meseledir? Dedi, biz yerlere yiyecek öyle bir şey yoktur. Lap arkayın da böyle. Ben de insanım, inandım. Ve oğlum da devlet organlarına hürmet alameti olarak özlerine de dedi ki, ben gitmeyebilirdim. Yani sizin hizmeti orderimiz olmalıdır. İkincisi de rayonun erazisine, başka rayonun erazisine gelmişsiniz. Ve rayonun nümayendesi olmalıydı. Ancak hürmet alameti olarak devletin idaresine ben geleceğim. Ben de mühendel kaldım. O paltarını değişene kimi biz de tezden çıktık. Bir stekan çay içip adama. Burada yandık, bir xeyir gözledik. Saat 2 tamamda oturdular bu evin kabağına, Ağnoliyet diye. Oğlum da sakitçe. Gittiler. Saat 7'ye kimi ben gözledim. O vaxta kimi 6'dan sonra ben başladım zeng eləməyə. Narahat oldum ki, oğlum mesela cevap vermeli bu gidip polis idarəsine gidip. Cevap verirler, söndürürler. Dakikada bir söndürürler. Belki bir 10 dəfə zəng elədim. Sonra başladım araştırmağa. Dedim, qoy saat 7 olsun, 5 saat hiç olmasa geçsin. Ondan sonra mən 102 xidmətinə zəng elədim. Saat 7, 8 işləmiş 5 dəqiqə mən zəng elədim. Məndən qabaq kızım zəng elədim. Zəng elədim, dedilər ki, araştıraraq cevap verərim. Cevap gəlmədi. Təxminən 2 saatdan yuxarı vaxt keçdi, cevap verilmədi. Ne SMS, ne bir şey. Ben de mecbur oldum, tezden zeng elədim. Zeng elədim, cevap verdiler ki, her ne meseledir? Baxarıq, cevap veririk, bu saat gözleyin. Gözlədim, dediler ki, bəs bize məlumat verirler ki, oğlum Ləgər ərazisində postda keçib ne vaxtsa, karantin vaxtı, bu aparılmamışdan qabaq. Bəs hələ idarədə də idarəyə aparlanda bu axırıncı dəfə 25 dəqiqə deməli dövlətin işini saxlayıb. Yəni küçə söyüşləri söyüb nəsə belə bir şey. Bu telefonda deyilmiş. Neyse 102-dən soruşdum, polis idarəsinin nömrəsini vermədilər. Axırda Çerez kompüter başqasından öyrəndim. Zəng elədim bir 10 dəfə zəng eləyəndən sonra bircə dəfə götürdü. Dedim ki, artık heyecanlıydım, əsəbiləşmişdim. Soruşdum ki, siz niyə görə bu şəhərə atmışsınız bu uşağı? Mənim evimdən aparmışsınız. Biraz hündür səslə danışdığım üçün dedilər ki, o araşdırma gedir, söndürdülər üzümə. Bir daha cavab vermədilər. Təzdən yenə 102 xidmətinə zəng elədim. Soruşdum ki, əgər 102 xidmətə araştırma aparmışsa özü, onda bu xidmət nəyə lazım? Belə də demişəm, əgər dövlətin yersiz qurumu, sorğu mərkəzi onsuz da 109-da var, 109-dan xəbər tutmaq olar hər hansı bir idarənin nömrəsini. Deməli, mən nəyə görə 102-dən istifadə eləməliyim? 109-a zəng elədim, Respublikanın baş prokurorluğunun nömrəsini aldım, qaynar xəttinin. Bir xeyli gözləyəndən sonra, bir neçə dəfə zəng eləyəndən sonra axır ki götürdülər. Cavab verdilər, cavablandırdılar. Əvvəl belə də necə deyim, hələ şey olarmı? Dedim ki, bu günü aparıblar evinə, şərləyirlər. Hələ bir şey olarmı? Dövlətin idarəsi hələ şey eləməz. Görən olub da onu burada, o cür aparıblar. Bəli, adamlar var. Sakitcə öz ayağınla gedəndə kim görüb? Onu görmüşsünüz də, hə? Siz ne gördünüz? Ben buradaydım, konuştum ama. Burada geldi bir Nurettin maşını. Daha önce 3 polis emektaşı. Geldi, Vüsal da burada işleyirdi. Ben bir arabanın ilgiyi kapattım. Daha önce de gözle gelirim bunları boşaltıp. Birazdan geldi buraya. Geldi, öyle söhbetler, paltarla değişti. Minib maşını sakitçe getirdi. Ben buradaydım ben. Siz de görmüşsünüz. Malım var burada, malım gelmişti. Geldi malımı apardı, gördüm uşağa bindirip apardılar. Daha biz bilmiyorduk her apardı. Sonuçta da atasına dedi ki biz böyle böyle aparırız. Ümumiyyətlə, size nesel böyle deyirdiler, bu neye göre aparırlar? Ne
məsələ deyil. Heç bir söz demədilər. Dedilər ki, polis rəisi xahiş edir, görüşsün. Yox, yəni polis rəisi, belə deyək də... Nə əsasdadır demədilər. Yox, yəni polis rəisi rəsmi adamdır, o hər vaxtı belə adi vətəndaşla nə söhbət ola bilər ki? İndi mən bilmirəm, ancaq mən onu bilirəm ki, bir gün qabaq, buna gələn, deməli, necə deyim, YouTube-da ya hansısa proqramda Qusar polis şöbəsinin işçisi insanlara qarşı köbudluğuna rəftar eləyib, özdə içkili vəziyyətdə güclə danışa-danışa o videoya dünənləri axşam baxmağa məcbur oldum ki, bu nə videodur. O gələn videonu paylaşıb, deməli, YouTube-da. Ancaq məqsəd odur ki, buna görə polis rəisi həm işçini çıxarır, həm polis rəisinə mən 100% bilirəm ki, şiddətli təsir eləyiblər və indi həm də ki, bu koronavirus söhbətində ancaq qazanc məqsədində bu cürlə polislərdən istifadə eləməklə uşaqları aparırlar, bu cürlə bədbəxt edirlər. Uşaq ali təhsillidir, başqa yerdə olmur. Bir aydır, bir ildir daca sarı getməyib bu uşaq. Düzdür, həyətimizdə maşın var. Bir aydır xaçmaza getməyib. Hər hansı bir video kameradan qeydini götürmək olar. Bu adam gəlib keçib ümumiyyətlə bu ərazidə. İndi də deyirlər ki, ləyər ərazisində bu qanunu pozub keçib. Necə mənim evimdə ola-ola bu uşaq ləyərin ərazisindən keçə bilərmi? Həm də bir məsələ var. Vüsal Başaratov məncə jurnalistdir. Bəli, media işçisidir. Media işçisi olaraq da belə icazəli də xoq. İcazəli də. Hələ buradan gedəndə bir sözlə dedim, deyim yadından çıxarmasın. Dedim ki, uşaq geçsin maşınla da, media işçisidir. Özlə dedi ki, bizdə Zelyonu Svetdə bizi bıraxmalıdırlar. Deyə yox, yanında da adam aparmaq istəyirdim öz məktəb yoldaşını ki, şahid kimi. Dedi, yox, sizə problemi olacaq postlardan və biz özümüz aparıb gətirəcəyik səni. Bunu deyib, oturtdular. Bu cür nə deyib, aldatıb, əgər dövlət işçisi, bir dövlətin bu cür nə gözəl qanunlarını bilən, cəmaata təmkinlik yağdırmalı, insanlığa dəvət edən bir orqan, əgər vəhşiliklə, cəlladlıqla məşğul olursa, bu cürlə insanları aldatıb, toğlayıb, şöbəyə salandan sonra ya yalancı şahidlərlə, ya nənənsə götürürlərsə içəri, deməli, bunların ancaq bir məqsədi var, bu şəraitdən istifadə eləyib, cəmaatı dövlətə qarşı döndərsin, dövlətin qanunlarına qarşı döndərsin və özləri də hərc-mərclik yaratıb korrupsiyayla məşğul olsunlar. Belə rəislər nəinki işə layiqdirlər. Bunlar heç o polis idarəsinin döşəməsini silməyə layiq adamlar deyil. Mən belə deyərdim. Qeyrəti olan hər bir insan mənim səsimə səs versin. Azərbaycan oğlu, Azərbaycan qızı, Azərbaycan vətəndaşı. Mən Azərbaycan oğluyam, fəxr eləyirəm. Ancaq mən istəyirəm ki, bizim məmurlarımız, necə ki, bizim prezidentimiz deyib, mən xalqın xidmətçisiyəm. Xalqa xidmət eləməlidir. Xalqı toğlayıb, başqa yola məcbur, pis yollara qoşandırmaq, bədbəxt eləmək onlara xas olmalı deyil. Belə məmur nəinki işləməli? Hətta onu göstərən, irəli çəkən adamın özü də o vəzifəsində qalmamalıdır. Ümumiyyətlə, belə indi onun barəsində son məlumat nədir? Son məlumat verilməyib. Yəni, cərimə olunub bu adam, yoxsa inzibatı həbs eləyiblər, yoxsa heç bir... Sizə məlumat verirlər ki, araşdırma gedir, Respublika Prokurorluğundan da təzdən zəng eləyib mənə dedilər ki, deməli, 3 dəfə zəng eləyəndən sonra dəqiq SMS qeydə alınıb deyə prokurorluqdan gəldi. Sonra dedilər ki, bəs Qusar Prokurorluğu sizə cavab vermədi mi? Dedim ki, cavab verməyib. Ondan sonra SMS gəldi mənə. Yəni, mənə başa saldı ki, vəkil tut, deməli... Göndərginə, dedim, gedə bilmirəm, rayonlar arası bağlı diyorlar, mümkün deyil. Bilmirəm, uşağın səhhəti necədir, özünün də bir böyrəyi yoxdur uşaqlıqdan, deməli, işləmir. Bu uşağın başına nə gətirilibsə, bilinmir. Bilmirəm, heç orada qeydiyyata alınıbmı, alınmıyıbmı. Mən bu barədə məlumatım yoxdur, nə yazılan SMS-də, mən, telefonum haradadır, SMS-də yazılmışdır ki, Prokurorluqdan sizə cavab veriləcək.
Buyur. Bir de yani o yazılıp da. Ha, cevap verilecek. Bu vakte kimi hiçbir cevap verilmeyip ne Kusar Prokurorluğundan ne başka prokurorluktan. Bu videonu Vüsal Başaratov özü çekip. Yok. Başkası çekip gönderip. Bu da götürüp gönderilmeyi YouTube'a koyuyorlar. YouTube'dan koyuyorlar. Hansı şeyden? Bu da götürüp paylaşır. Eğer paylaşmak cinayetse niye bu kanunda öz eksini görmür? Yok, eğer deputatlar düzgün karar verebilmirlerse niye göre böyle polis reisleri hizmet edir halkın ezmeyle. Hayş edilen halkımızdan, elimizden, prezidentimizden bütün hakkın sesini bilen gayretli oğullarımızdan bu tedbir için bizim sesimize ses veririz. Ben bunu arzuluyorum. Yalnız insanların düzlüğünü bu vatan için hizmetini arzuluyorum. Hayş edirəm. Bu barədə tedbir görürüz. Beləliklə dostlar, bak gördüyünüz kimi bura Vüsal Başaratovun evidir. Və göründüyü kimi Vüsal Başaratov sadə bir kənd uşağıdır. Öz yaşadığı kənddə əlinə qabağına çıxan bir videonu sadəcə paylaşıb. İndi bu həmin videonu paylaşan gəncin özünü əgər gəlib evindən oğurlayıb aparıblarsa, məndə olan dəqiq məlumata görə həmin işdən çıxan polis artıq o, həmin video çəkən adamlarla bir-bir dava eləyir. Və indi biz onu da araşdıracağıq ki, görək həmin o davaya görə kimsə həmin o polisi çağırıb mı? Bilirsiniz, çox belə sadə bir şeydir. Adamı gəlib evindən aparıb gedirlər və sonra deyirlər ki, sən sərhədli keçmirsən. Halbuki bu adam heç öz qonşusunun çəpərini keçməyib. Buyurun, baxın. Bax, bu sadə bir kənddə, sadə bir kənd uşağıdır. Öz həyətində işləyən yerdən aparıblar. Baxın buradan. Bu ərazidə. Bu setkanın içində. Bu setkanı açmışdım, təmizli bir işləri görürüm. Gördüm ki atırdı. Köhnə tipini dağıtıb, görürsünüz yerə yaymışıq. Qalan zibilləri də atmaq üçün oradakı texnikanın lafetinə qoyub, aparıb boşaltıb gəlib. Ondan sonra gedib paltarını geyinib uşaq. Mən bilmirəm buna nə ad vermək olar. Buyurun, bu da o deməkdir ki, rayonlarda ictimai fəallar və jurnalistlər necə yaşayır? Bu bir nümunə. Sadəcə bir nümunə Vüsal Başaratovun başına gələnlər.